MTV'de akşam şovu. Mikail'ın təqdimatında Akşamdan Akşama. Tamaşaçılar, axşamınız xeyir olsun mənim diqqətçil musiqiçi dostlarım. Bəli, siz mənə necə diqqətçilsizsə, o diqqəti də mən hər girişimdə, hər səhnəyə daxil olanda ki, o replikanı görürəm, o mahnını görürəm, bu musiqini daha doğrusu eşidirəm və bilirəm ki, tam diqqətlə deyirsiniz ki, bu dəqiqə Mikail gələcək, odur ki, onun xoşladığı bir mahnını səsləndirək. Mən də sizə diqqətçiləm, mən elə hər dəfə vaxt aşırı, vaxt olduqca dinləyirəm Rəhmanın bilir ki ifalarını onun YouTube səhifəsindən və hətta dünən axşam Turalı mən dinləmişəm. Tural, amma çox azdır sənin YouTube-da və belə deyək də çox belə kimsə kənardan çəkib səni telefondan. Bax, biri var Turqayın toyu, belə bir Turqay bəy, bəli. Sonra biri də var Allah köməyi olmuş. Bir bənd yox, 628 bənd şeir deyil, yanıq şərəmi, sonra başlayırsan. Qardaş imkan vermədi ki, bir qulaq asaq görək ki, sən... Yox, səni eşidək, səni eşidək. Aha, nə deyirsən, uzaqdan demə. Axşamınız xeyir, axşamınız xeyir. Deyirdim ki, yəni imkan vermirlər də, çox tamadalar var ki, yəni... İfa eləməyə. Gözləyirəm, bətlər bitmir, arada elə bir reklam kimi kitaranı eşidirəm. Ürək də partlayır da burada, səs qıdır. Evi yox, sənin tanış kardiyoloq var, onu göstərəcəm. Ona göstərmək yox, o tamadalar ki var bəziləri, onlara izah eləmək lazımdır ki, əziz qardaş, bir imkan yarat da, imkan yarat, görək qardaş neynir və təbii ki, musiqisi dostlarımın hər birinə mən diqqətçiləm, Rəhman da ki, Rəhman qohum. Və yaxşı çıxır, ha? Yox, da Rəhman Cəbraili qovum. Bu da yaxşıdır. Bəli, bugün dəyərli tamaşaçılar nələr olacaq, nələr? Kimləri dəvət etmişəm? Hansı ki dəvət etdiyim qonaqların o ki, biri təbii ki, bizim çox tanıdığımız, sevdiyimiz aktrisamızdır. Cazibədar aktrisamızdır. Eyni zamanda iki qonağımız da var ki, onların ifalarına siz mənim aparıcılıq etdiyim digər verilişlərdə də eşitmişsiniz. Elə bugün də axşamdan axşama Mikailə proqramında eşidəcəksiniz. Hər birinin avazı özünə məxsusdur, gözəldir. Belə deyək də, dinləyirsən, necə deyirlər, biz toylara gedəndə cavad, 2 saat muğam olacaq. 2 saat, bəli. Bugün 2 saat həm muğam, həm xalq mahnıları, bəstəkar mahnıları, bir-birindən gözəl ifalar, bir sözlə zövq alacaq axşamdan axşama Mikailə proqramında. Bəli, mən vurguladım ki, cazibədar aktrisamız, bizim dostumuz, şəxsən mənim də, rejissorumuzun da dostu olan bizim əzizimiz Gülmira Fərzəliyeva. Xoş gəlin! Gəlmirlər, ha, bax, səni gördülər bugün, Cavad, özün necə sən? Yaxşıdır, pozitiv enerjidir. Yaxşıdır, axşamı xeyir olsun, əzim. Vaxtınız xeyir. Salamlar. Salamlıram bizi izləyənləri, xoş gördük, darıxmışdım sizin veriliş üçün, nəhayət. Bizim veriliş üçün, sağ ol. Mənim üçün yox da, bizim veriliş üçün. Bütün kollektiv üçün. Kollektiv üçün, belə də xoşuma gəldi, əyləş. Bir daha xoş gəlmişsən, səfa gətirmişsən, digər qonaqlarımızı istəyirəm, dəvət edəm. Dəfələrlə vurgulamışam ki,
onun özünə məxsus bir ifası var, avazı var və bugün də mən tam əminəm ki, məşq zamanı düzdür, eşitmədim. Çünki verişdən bir 15-20 dəqiqə öncə gəlmişdi, amma bəstənigarı, çağırgahı eşitmədim. Yəqin ki, bugün vaxtımız, vədəmiz, yəni yetərli qədər olarsa, indi qonaqlarımızın ifasına bağlıdır, rica eləyərik bir bəstənigar da ifası olsun. Bəli, bugün də Nemət Mirzəyev, xoş gəlir, səfa gətirir. Xoş gəlmişsən. Çox sağ ol. Təşəkkür eləyirəm. Mən həmişə sənə minnətdar olmuşam. Həmişə də minnətdar olacağam. Nə qədər desəm yenə də azdır. Sənin haqqında mən neçə illər, aylar, günlər danışsam yenə azdır. 5-6 dənə biz xanəndələr, oxuyanlar varıq ki, bizim həqiqətən sənə bir qardaşlıq borcumuz, bizim həqiqətən sənə... Var ol. Yəni, bizə verdiyin o dəyərə görə biz həmişə sənə borcluyuq. Minnətdaram, yenə də həmin pavilyon, həmin səhnə... Dəyişikliyidir. Dəyişiklik, təbii, gözəldir. Bəli. Hə, yenə də yada salıb dəvət eləmişsən. Sənin saç düzümündə də dəyişiklik var. O, olmalıdır. Dəyişiklik olanda yenilik gözəldir. Yenilik olanda. Sən bu günləri ansambuldadan sən yeniliklər var, gözəlliklərdir. Bak, görürsən ki, əlavə bir yeni gözəllik var ansambulda. Yəni, mən bunu görürəm də həmişə. Mən dostlarımla məclisdə olam. Yəni, bu yenilik gözəldir. Bəli, yenilik həmişə gözəldir. Mən də, belə deyək, sizə təşəkkürümü bildirirəm ki, o xoş sözləri hər zaman ünvanlayırsınız. Elələri var ki, belə deyək də istisnalar var ki, söyləmirlər. Təbii ki, hər şey Allahdandır, amma bəli, hər halda vasitəsinin də adını çəkmək lazımdır. Xoş gəlmişsən. Sağ ol. Bəli. Verilişimiz başlayanda, mən onsuz da, dəyəri tamaşaçılar, sizə başlayıb hələ bitməyən bir verilişin vədini vermişəm ki, hər şey gözəl olacaq, bir-birindən gözəl ifalar bəxş olunacaq axşamdan axşama Mikayla proqramında. Bəli, həmin xanımın da ifalarını nəyə ki Mikaylın verilişində, digər proqramlarda da, digər televiziya verilişlərində də eşitmişsiniz və sevə-sevə dinləmişsiniz. Elə öz ifası ilə bugün də axşamdan axşama Mikayla proqramına Günay İmanverdiyeva xoş gəlib, səfa gətirib, buyursun. Kederden silinir özü, avuşunasın bizi.
aşkı olsun. Günay, hoş geldin sen Ezim. Sefa getirmişsin. Buyur, buyur. Hoş gördük. Ben de selamlıyorum. Bütün musiqiçiləri, qonaqları, sizi inşallah bu akşam bütün izleyicilerimize hoş abu hava bəxş edə bilərik. Təbii ki, siz varsınızsa bu belə də olacaq. Buyurun, əyləşək. Hər üç qonağımız bir daha hoş gəlmişsiniz. Neymət Mirzəyev, Gülmira. Gülmira kulistə deyir ki, kulis arxasında da söyləyir ki, deyir, mən elə əsəbləşirəm ki, Gülmira. Rə hə, sonu ə deyəndə çox əsəbləşirəm. Mikhail mikrofonu var, əsəbləşirsən. Əsəbə adamı oxşamırsan amma. Yəni hər zaman, hər zaman heç kimin qəlbinə dəymirəm ona görə. Yəni bu sənətdən irəli gəlir ki, sənin belə də hər zaman üzündə bir simanda təbəssüm olmalıdır. Yoxsa bu elə yaranışdan belədir? Yox, öz xasiyyətim belədir. Xasiyyətim belədir. Bəli. Çox gözəl xasiyyətin var sənin. Neymət? Neymə, gülürsən yenə. Özə səssiz gülürsən. Neymə səssiz gülür. Hər zaman səssiz gülür, amma maşallah ifa eləyəndə səsi qalxır səmalara. Bugün bəstənigar olacaq da. Yəqin ki, qismət inşallah görək. Yox, hazırlamsan yoxsa? Bəstənigarı, yəni bugün üçün. Bəstənigarı Şurallah bugün elə bir ansambl buyurdadır. Onlar elə neçə ildir məni yel şənliklərində bəstənicarı çağıracağı mənsur. Yəni, onlar ömür boyu həmişə mənim üçün ifa ediblər. Şükür Allaha mükəmməl bilirlər. Çünki orada Rəhman Cəbrayıllı var. Artıq sən də bilirsən ki, biz neçə ildir də bir yerdə işləmişik. Bir 11 ildir artıq tanışdığımız var. Yəni, mən belə efirlərə gələndə Rəhman Cəbrayıllı olan ansamblda bəstənicarı ümumiyyətlə çağıracağı məşq eləməyə ehtiyac yoxdur. Yox, nəzərdə tutmuşsan. Nəzərimdə tutmuşam, nəzərimdə tutmuşam ki, o olacaq. Olacaq, inşallah. Günay, izləyirəm, sənin səhifəni də izləyirəm, baxıram. Həm, belə deyək də, sosial şəbəkələrdə də görürəm ki, maşallah, arzumuz, ümumiyyətlə, arzumuz yerinə yetib, sənin arzun da yerinə yetib və bugün o mahnılar ki var, o mahnılara, bax, bu mahnıda artıq intizar yoxdur, həsrət yoxdur. Bir neçə il bundan əvvəl Günay da, bax, Günay kimi Muğam müsabiqəsində, Xalq Quzu layihəsində iştirak eləyənlər mahnıları ifa eləyəndə bir həsrət dolu sözlərlə ifa eləyirdilər. O avazda da bir üzə verilirdi. Amma sən indi də burada ifa eləyəndə o sevinci mən hiss elədim. Gözlərimiz aydın olsun, söyləyirəm. Amin. Sağ olun, bütün Azərbaycanın gözü aydın olsun. O qeyd elədiyiniz əvvəlki sözlər həqiqətən mənə həmişə deyirdilər ki, səsində Şuşanın iskili var. Mən biraz daha yaxınam, çünki Şuşada doğulmuşam, böyüyüb boya başa çatmasam da. Yəni, həmişə o ifalarımızda da, həyat tərzimizdə də, yaşamımıza da hopurdu o niskil, o kədər. Amma şükür Allaha ki, bu günləri artıq biz başı uca, mərd oğullarımızın sayəsində başımız ucadır və bugün Şuşamızın, Qarabağımızın, Qubatlımızın, Cəbrayılımızın, Ağdamımızın, bütün işğaldan azad olunmuş rayonlarımızın şəninə, şöhrətinə artıq vətənpərvər, daha məğrur, daha gözəl mahnıları ifa edirik. Şükür bugünə. Şükür, şükür, çünki biz qalibik. Başda Ali Başkomandanımız olmaq şərti ilə bütün ordumuza, əskərlərimizə eşq olsun, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bəli, zamanımız nə qədərdir, dostlar? Bəli, rejissorumuz həmişə olduğu kimi deyir ki, bəli, zamanımız yoxdur. Çünki reklamlardır, reklamlardan sonra ifa ilə qayıdacaq.
Torpağının kudretine kurban olum. Vatan senin torpağının kudretine kurban olum. Çoraklımın bağı Bekimin gayretine kurban olum. Nurlu yolum Hakkın yolu bir sahildir sayın dolu. Ay nurlu yolu yan Hakkın yolu bir sahildir sayın dolu. Dünya dolu, tarih dolu, servetine kurban olun vatan senin. Torpağının kudretine kurban olum, olum, ay. Kurban olum vatan senin torpağının her karışına kurban olum. Aşık taşan sellerini nur çeşmeli çöllerini Aşan senlerini nur çeşmeli çöllerin. Nağme Hikmetine kurban olum, vatan senin torpağının kudretine kurban olum. Yazar bunu yaz dileğini, yazar bunu yaz dileğini. Düz çöreğini, düz çöreğini. Şereyli Rasimde yer şirereyli Rasimde yer
Rasim deyər şirəyli Bax bu millətimə qurban olum Vətən sənin torpağının Qüdrətinə qurban olum Yar, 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 yar Yar, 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 aman, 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 bedad aman, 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 canlı gözəl bir ifa. Təşəkkürlər Nemət. Avazına qüvvət və təbii ki mən elə bu anda dəyərli sponsorlarımız haqqında məlumat verəcəm amma istəyirəm ki rejissorumuz hazırlasın, nə hazırlasın. Bizdə ara sıra bir oyun da olur. Hər dəfə olmur amma baxır məqama. Yəni o bir söz var, deyir dəmi gəlir. Bax gəldi dəmi. Azərbaycan filmlərinə baxırsınız da, baxmısınız da. Və bizim illərlə bələd olduğumuz filmlər, bilirəm, Gülmira'nın sənətidir. Nə ola hamı tapa, Gülmira tapmaya. Nədir məsələ? Deməli, az sonra filmlərdən mahnılar səsləndirəcəyik. O filmlərin mahnılarından tapmalısın ki, hansı filmin musiqisidir, mahnısıdır daha doğrusu. Hazır olaq, amma istəyirəm mən bu məqamda dəyərli sponsorlarımız haqqında məlumat verim ki, biraz bundan öncə Günay Şuşalı, yəni Günay İmanverdiyə var. Vurğuladı ki, biz böyük bir sevinç hissi ilə, qələbə hissi ilə artıq ifa edirik azad olunmuş torpaqlarımızda. Bax, işğaldan azad olunan torpaqlarımızın adını Oyal
dəftərlərin üzərində. Bax, Cəbrayıl, Zəngilan, Şuşa, Kəlbəcər, Füzuli, bax, Laçın, Qubadlı, bax, bir sözlə azad etdiyimiz torpaqların adını həkk edib dəftərlərin üzərinə və təbii ki, Oyal adı gələndə yada ilk öncə yüksək keyfiyyət düşür. Oyaldan təqdim olunan dəftərlərin elə vərəqinə toxunanda bilirsən ki, vərəqin qalınlığından Oyal keyfiyyətidir və ilk sinifə, yəni ibtidai sinifə bu il gedən uşaqlar fərq yox, birinci, ikinci sinifə və yaxud da hazırlığa damaları bax, üst-üstə düşür, fərqlənmir. Çünki balalarımız hələ öyrəşməyiblər yazmağa, gözləri qamaşmasın deyə bunu da Oyal nəzərə alıb. Təkcə dəftərlər deyil, bax, çox gözəl tərtibatda hazırlanan termoslar var ki, həm yüngüldür, çantaya da şirindir. Bəli, çox şirindir. Və təbii ki, şəffaf şəkildə, bax, belə görürsünüzmü, içərisində özü də isti suda belə əlavə etmək olar, əritmir. Varam, olsa bir üçün almışam sınıb, indi yenə olsa... Yox, Oyaldan almamışsan da, sən Oyaldan al. Amma almışam sınıb da, bilirsən də, o həftədə bir dəfə... Bilirəm, Oyaldan almamışsan, sən Oyaldan al. Alaram, Oyaldan da alaram. Yox, Oyaldan da al, Oyaldan al ki, sonra gəlib burada giley güzar eləmə. Təşəkkürlər Oyala və digər sponsorumuz DSB Azərbaycandır. DSB brendi, dünya məşhur DSB brendi. Və DSB brendi bugün Azərbaycanımızdadır, paytaxtımız Bakı şəhərindədir, Sədərək Ticarət Mərkəzi, Şirniyyat Bazarı, sıra 19-un girişi, mağaza 162-163. DSB Azərbaycanda nələr var? Elektrik məişət avadanlığına nə aiddirsə, hər birini DSB-dən əldə edə bilərsiniz. Mən hər dəfə vurğuluyuram ki, DSB-də həm pərakəndə, həm də topdan satış mümkündür. Bundan əlavə, DSB.Azərbaycan Instagram səhifəsi var ki, mən Mikail burada yazam, qısa formada sizə məlumat verirəm. Amma siz orada daha dolğun şəkildə məlumat əldə edə bilərsiniz. 077-777-0303 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bir daha vurğuluyuram. DSF Azərbaycan Ünvan, Sədərə Ticarət Mərkəzi 19-cu sıranın girişi, mağaza 162-163. Təşəkkürlərimiz bu qədər və eyni zamanda mən Mahir Meyve Salonuna dərin təşəkkürlərimi bildirmək istəyirəm. Şəxsən Hacı Mahur dostumuza ki, bizə yaxından köməkli göstərir. Mahir Meyve Salonunda bir-birindən gözəl meyve dəstəri var ki, siz də əldə edə bilərsiniz. Telefon nömrəsi 050-634-88-09. Bəli, Tural düzmü söylədi? Dədə Qorqud filmində var da. Mən telefon nömrəsini deyirəm, baxdı ki, burada düz dedim, yoxsa yox. Aha, düz demişəm. Bəli, məndə yaddaş var da. Gücdən başqa hər şey var. Gücüm yoxdur, amma yaxşı qasmağım var. Gücün də var. Bəli. Hazırıq. Hazırıq mı? Aha, hazırıq. Deməli, dediyim kimi, Azərbaycan filmlərindən mahnılar səslənəcək. Bir-birimizə baxmırıq. Ramin özümüzə əl alırıq və 100 faiz və diqqət, kömək də olmaz, kömək edən şəxsə əzab veriləcək. Günay. Əhsən, Yenilməz Batalyon filmindən ifaçını da deyə bilərsənmi? Anatolu Qəniyev səhv eləmirəmsə, yoxsa? Səhv eləmirəmsə, Anatolu Qəniyev və çünki Gülağa Məmmədovdan da mən, məsələt. Amma hər halda onu... Anatolu Qəniyev. Anatolu Qəniyev, Anatolu düzdür. Bəli, əhsən, əhsən Günay. Neymət Mirzəyev hazır olsun və Neymət yalnız mənə baxacaq, kömək olmaz. Diqqət. O dərsini bilməyən uşaqlar kimi gələn ona bəhanə edəcək. Hədə alma-almaya bənzər də. Necə? Alma-almaya bənzər. Alma-almaya bənzər. Sənin dediyin alma bu filmə bənzəməz. Aygün filmindəndir. Olar. Olar deyəndə elədir. Olar. Gəl dur üzvizə ki, elə dur, elə daxı.
Dikkat, dikkat. Gülmira. Baktığım filmlerden o var. Dalınca mən. Hiç kesin dağınıza kasmır. O mahnı dövür. O mahnı deyil. Dara. Zaman olmaz. Azizim battı yarım, baktımın tatlı yarı. Yüzünde göz izi var. Sana kim battı yarı? Yüzünde göz izi var. Sana kim battı yarı? Dur adam bunu de. Sana kim baktı yarın? Şifayet edin. Hans filmdi. Bilmiyorum ben de bir de. Bilirim o filmi bilirim. Kulağıma deyirler ki hansı filmi deyirim bilirim. Ben Azerbaycan filmlerini ezber bilirim. Ya ben yalan danışmıyorum. Hamısına bakmamışam. Bezlerine bakmışam. Yaxşı. Bak akşam gel ifuzu veririm. Siz kömək eləməyin. Demeyin. İfuzu verirəm, filmin adından ifuzu verirəm ki, axşamdır da, axşamdan axşama gəlmişsən də, aha, gün orta nə idi, gün ortaydı da. Gün keçdi. Bəli, gün keçdi, gün keçdi, axşam oldu da, bəli. Köməkliyinə tapa bildin. Aha, günay, diqqətli ol, günay. Bu da qrupun ifasında səslənən mahnıdır. Filmin adı yadımdadır, amma deyə bilməyəcəm. Neft daşları. Mahnının adı. Düzü deyil. Yaxınlaşmısan da, yaxınlaşmısan. Bax, Abşeron nə sayılır? Yaşı Nargin. Ada var. Ada. Aha. Ada. Aslında senin dediğinle yakındı. Yani mövzu, mənaza daha doğrusu yakındı. Neftaşları falan ona yakın. Möcüzələr adası. Möcüzələr adası. Yanımda değildi, yalan diyebilirim. Ama herhalde məlumatın var. Nemət Mirzəyevə daha çətinləşdirək bu dəfə. Tamamdır. Elə Hasandan bilmirəm. Seul xalq filmlərini. Seul xalq filmlərini tapmalısan. Diqqət. Sürfən doludur görənərim. Öyrənib sürfən doludur görənərim. Həm doldum. Hər bir dərdə mən doldum. Səni gördüm sən doldum. Hər bir dərdə. Sakitçilik. Yani bu film, sen bunu bilmelisin. Allah hakkı hamısına da bakıram ha. Onu benzedip tam. Lay. Adların. Yani Azerbaycan kinosunun sütunudur. Allah'a and olsun demek istedim. Arşın malalan şey. De de. Böyle şeyle gelir, sat, ne satmalı. Uzunlar. Ay sağ ol. Tapa bilmirəm. Prosto adları. Yok dedin de. Ha da deyirəm yani. Dedin. Aha, Gülmira, dikkat. Filmden statlar getirir. O filmde en çok sevdiğim nedir? Çünkü mesela birden İndi düzdür, mən nərdə yaxşı oynamıram. Neymət maşallah yaxşı oynayayım. Damina falan oynayanda, birdən məsələn ucuzanda deyirəm ki, Arif'in evi yıxıldı. O filmdə var, gəlir, qonşu gəlir, Arif'in evi yıxıldı. Bəli. Aha. İsmail, oğlum, ögəy ana. Gör filmin adına bak. Tapdım. Var mahnılar, yoxsa? Yox, qutardı, deyir qutardı. Var. Günay, diqqət. Bəli. Ama hansı film olduğunu deyə bilmirik. Aslında mahnıları bilirik, filmin adını deyə bilmirik. Ya, söhbət ondadır ki, Azərbaycan filmlerini siz bilməlisiniz, tapmalısınız daha doğrusu. Aha.
dediğim gibi Zeynep Hanım'ın ifasını. Bilirim. Bu bilin, bilinirsen. Hangi filmde olduğunu? Yok, ben de bilmiyorum. Ona göre değilim. Hiç olmazsa sen bil. Ad günüymüş. Etraf elimde. Bilmiyorum. Ad günü bes bakmışam ama ad günü. Ben de işitmemişam ama bunu. Yakin o yerinde komşu çağırıp. Komşu çağırıp ki sizde makaron olmaz, eve konağa gelin. Aha. Nevet, dikkat edeyim. Gün geçer, aya döner, su akar, çaya döner. Gün geçer, aya döner, su akar, çaya döner. Kişnesen Ahmet adı, kişnesen Ahmet adı, Mert o yuvaya döner. Mert o yuvaya döner. Sen ha, yok, bölgelere bölmürüm. Azerbaycanımızın her tarafına kurban olum. Her yeri bize doğmadı, azizdi. Cəllabatlısan. Aha. Cəllabat hakkında benim kifayet kadar bilgim var. Sen de Qubadlı hakkında bilmelisin. Hansı filmlendi? Qaçaq Nəbi. Qaçaq Nəbi. Bəli, bəli. Danışırsan, qoymursan, axı bir danışa. İmkan vermirəm da. İmkan vermirsən. Aha, yok, o, nə bilim. Sen güya bilir, neysə, ev yok. İmamım yandı. Axırıncı dəfə özü də dünən baxmışam. Dünən harada baxmışsan? Qaçaq Nəbi verirdilər. YouTube-dan baxıram, tez-tez baxıram elə. Hə, YouTube-dan baxırsan. Arada televizora da bax. Diqqət. Gülmira. Yox, yox, bir şey hələ səsləndirməyək. Deməli Gülmira bax belə oturur. Elə də işarə edir. Günay bilirdi. Əlimlə işarə edirəm ki, Gülmira demə ya. Gülmira da belə baxır ki, mən nə deməliyəm? Onsuz da mən də bilmirəm də. Elə də həvəs edirəm ki, diqqət. Yox, sən əslində özün mandıraca salırsan, danışırsan. Bu... Rus dilində danışmayaq. Çaşqınlıq yaradır. Hə. Mən bir köhnə dərvişəm, cəhənnəmdən gəlmişəm. Mən bir köhnə dərvişəm. Gülmira, Gülmira. Təşəkkürlər, təşəkkürlər. Bəli. Və hazırda birində deməyəcəm çünki reklamlardır, reklamlar. Telləri yatanlara geceler, geceler.
yatmayram, yoxdur qərarım gecələr. Sübhədə yatmayram, yoxdur qərarım gecələr. Girişim ağzını nigarım geceler. Yaşım ulduzdu yola, kar ay. Aşkın da yalan bir can ben edin. Bilmesinler de ya aşkın da yalan bir can ben edim. Halkı feryada salır. Çiçeğe, hey, sen, sen, sen.
Teşekkürler. Günay Şuşalı, Günay İmamverdi var. Şuşalı deyəm də elə ürəkdən deyirəm, həqiqətən. Eşq olsun deyirəm, avazına qüvvət və təbii ki, ola bilər yenə oyunlarımız olsun. Ola bilər. Olsun var. Ola bilər. Amma bu dəfə Azərbaycan filmlərindən deyil, lap asadlı qədim Yunan filmlərindən olmalıdır. Bəli, mən bilirəm ki, Gülmira, sən ara sıra deməyək, amma hər halda müxtəlif kliplərdə, müxtəlif çarxlarda, yəni müğənnilərimizin kliplərində onları obrazlı şəkildə sən oynayırsan. Elə axırıncı dəfə... Ən son Rəvan Qarayevin klipidir. Ən son Rəvan Qarayevdə. Hazır oldu klipi də. Bəli, bəli, efirə getdi, YouTube-da da var. Efirə də yayınlanır, bilirəm, yəni YouTube-da da. Və sonra sifarişlərin oldu mu və yaxud da oldusa, kimlərə imtina elədin, kimlərlə çəkilmək istəmədin? Yox, məndə ilə xəsiyyət yoxdur, heç kimə imtina eləyə bilmirəm. Çünki işimi sevirəm də, hər bir iş yeni bir kollektivi gətirir, yeni insanlarla tanışlığı gətirir. Birinə təklif gəldi, sadəcə mən Bakıda deyil idim, ona görə məcbur gedə bilmədim. Bilmirdim kim idi, sadəcə rejissor yazdı, mən dedim, Bakıda deyiləm, Gəncədə idim. Anamın ad günü idi ona görə. Təbriklər. Adı nədir mamanın? Nərgiz. Nərgiz xanım. Gec olsa da ad gününüz mübarək olsun, mən də söyləyirəm öz adımdan. Adətən, yəni, o bir il gedirdi, o ad günü ab havası yayınlanır. Mən də elədi. Ki, mən, yəni, bilməyənlər bilsin də, ola bilər dekabrın 5 kimsə satdırmasa deyə yetməyə, 6-sı da olar. 7-sı da olar, ola bilər. Bəli, Gülmira deyir ki, mən heç vaxt imtina eləmirəm. Çünki kimisə xətrinə dəymirəm, amma hər halda kaprizli aktrisalar da var ki, mən bundan çəkilmirəm, ondan çəkilmirəm, bu senariyə baxmalıyam, o senarini gözdən keçirməliyəm, amma səndə bu cür kaprizlər yoxdur. Yəni, mənim kimi hər şeyə... İzi yolayam, amma yola gedirəm. Və Günay Şuşalı, Günay, bilirəm ki, səndən bir film də ərsəyə gətiriblər Şuşa ilə bağlı. Elədir mi? Özü də türklər. Çəkimlər gedir, amma ki, hələ ki, bu haqda heç izin vermirlər danışmağa. İzin vermirlər. İzin vermirlər, çünki dövlət səviyyəsində bir tədbir olduğu üçün tək Azərbaycan üçün yox, türk soyun tərkibində olan bütün türk dilli xalqlar üçün nəzərdə tutulmuş Şuşamızın azadlığı ilə bağlı olan bir filmdir. İnşallah ki, bilirsiniz, sənətli filmlər uzun müddət sürür. Bəli. Nə vaxt işi özü görərsə, məmnuniyyətlə gəlib o haqda da danışaram. İnşallah, inşallah. Və bu da bir böyük uğurdur. Gələcək nəsillərə də bir tarixdir. Bu bir filmdir. Yəni, sənədli film hazırlanır. Bədii film də hazırlanacaq. Yəni, mənim məlumatım var, inşallah. Və orada mən elə dünən idi. Bir informasiya oxudum, İnstagram səhifəsində yazmışdılar, amma yadımda deyil, yəni hansı portalın yazısıydı. Dedilər, Diriliş Ərtoğrul, belə məşhur bir serial var, onu burada da çəkimləri olacaq və yaxud da olur, dedilər, nəsə yazmışdılar. Yəqin ki, hələ olacaq, çünki eşitməmişəm ki, başlayıblar, yəqin ki, olacaq yaxın görəm. Başlamağını, amma sən hər halda ən birinci sən bilirsən də, yəni mən o sahədə olduğun üçün sən məlumatda olursan. Bəli, hər kəsin işlərində uğurlar. Neymət Mirzəyev də bu yaxınlarda, bilmirəm, şayə idi, yoxsa həqiqətən çıxmışdın o binaya. Nələr baş verirdi? Yox, o çoxdanın söhbətidir. Sadəcə bu saytlar onu götürüb təzədən paylaşıblar. Söhbətin məğzi nə idi? Məğzi o idi ki, mənim orada elə bil YouTube-da mənim muğamım var. O muğamla bu remix deyilən bir şey var. Güzəllə sintezi eləyirlər falan, ritim falan filan muğamın sözləri ilə. O elə bir klip çəkmək istəyirmişlər kimsə. Aha. Onların yəni hadisəsidir. Orada mən olun. Sadəcə orada indi necə olubsa mənim muğamımı, mənim oxuduğum sözlərlə götürüblər. Senaridə var da, o görüntüdə mən çıxdığım üçün orada yazılıb ki, Neymət Mirzəyev. Hətta bunu ilk dəfə bu hadisə baş verən gün burada, Bakıda. Mən həmin gün, İlhamı buradan salamlayıram, Xan Hüseyin oğlum. İlhamla biz Biləsvarda məclisdə idik. Bu çoxdan söhbət idi, bir 4 ayın, 5 ayın söhbət idi.
bu yaxınlarda yenə də saatlar onu götürüb paylaşılmışdı. Paylaşılmışdı ki, hələ Əhməd Mirzəyev binanın üstündə klip çəkib, suyunu tüstü verib, zamanı təşvişə düşüb. Yəni, mənim bu yaxında bilirsən, bir mahnıma klip çəkildi. Bəli. Yəni, elə bir senari yoxdur orada ki, mən onu binanın üstündə çəkəm. Yəni, o, amma indi bu yaxınlarda elə bayaq bir söhbət elədiniz. Həkim qız mahnım var mənim. Yəni, mən bu mahnını pandemiyada yəni ərsiyə gətirmişdim, hazır idi. Pandemiyada bizim həkim xanımlarımız, həkimlər çox əziyyət çəkdi də. Ona görə mən bir mahnı hazırladım. Ağ xalatlı həkim qız, mənim öz mahnımdır. Bu yaxınlarda mən onu pandemiyada çatdıra bilmədim falan filan. İstəyirdim ki, bu yaxınlarda indi mən o mahnıya da klip çəkəcəm. İnşallah. Yəni belə bir... Mahnı hazırdır və mən mahnını eşitmişəm. Hə, mahnı hazırdır. Hə. Həkim qız mahnısı hazırdır. İnşallah elə qismət olsa dəvət eləyərik. Dəvət eləyəcəksən. Qanararım bilirsən nə qədərdir. Hə, yəni ağ xalatlı həkim qız rolunda istəyərəm, yəni iştirak eləsə. Rus dilində Metsestra deyilir, tibb bacısı da. Nə desə bu il məndə ancaq ağ xalətdən gətirib. İki dənə seriala çəkirəm. Ağ günə çıxmışam. İkisində bağça müəlliməsiyim, birində tibb bacısıyım. İkisində ağ xalət geyinirəm. İndi Allah üçüncüsündə qismət elədi, geyinərəm. O filmdə cərrah rolu yoxdur. Şiparsa, nəysə, dərinə getməyək və zamanımız var. Zamanımız var. Mən yenə canlı ifa rica edəcəm. Bəli. Kifayət qədər zamanımız var. Odur ki, gəl. Bir təxmin 10 dəqiqə zamanımız var. Hə? 10 dəqiqə. Buyur. Musiqiçi dostlarımız buyursunlar. Yoxdur cahanda yar sən tək afət qara gözlərinin hər baxışı bir qiyamət aşiq olan ol olmahi cəmaləm məni məcnun edib saldın axır gör nə haləyəm çiçəyli bax sabahların ahu tərlə Aşkın sözünün həm özünün canı sal yayar Aşkın sözünün həm özünün canı sal yayar Yeah.
təslifi gülzarə Yüzün yad ilə bilməzlər Bir aləmdə baharın var
Teşekkürler. Rəhman Cəbrayıllı və sevimli ansambl. Eşq olsun sizlərə. Mən hər efirdə söyləyirəm. Ay Cavad. Və burada mən istəyirəm bir Rəhman da salamlasın bizim tamaşaçılarımızı. Çünki hər efir imkan olmur. İmkan olduqca. Əslində imkan olur. Rəhman o qədər də danışmağı sevmir. Öz əməli ilə, qarmonu ilə öz sözünü əslində söylüyor. Rəhman, buyur. Çox sağ olun, Kəhal bəy. Bütün ekran qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Hər birin var olsunlar. Allah xalqımızı var eləsin, millətimizi var eləsin, gözəl günlər qismət eləsin. Bizim xalqımıza gözəl günlər yaraşır. Bizlər də gedək onların el şənliklərində iştirak eləyək, sevə-sevə. Allah bizə həmişə gözəl günlərlə belə gözəl günlər qismət eləsin bizim xalqımıza, millətimizə. Bütün Türk dünyasına və qonaqları çox gözəl qonaqlar dəvət eləmsən, yəni bir-birindən gözəl qonaqlar dəvət eləmsən. Yəni Neymət bizim qardaşımız, dəyəri qardaşımız, dostumuz, yəni bizim doğrudan da ansamblın bir üzvü olub. Bəli, çox gözəl, biz bəraber rəhmətli, çox Nofer yollar getirdik. Qardaşımızın, rəhmətli Nofer qardaşımızın dövründə. Allah var ilə səsin, Gülmürə xanım xoş gəlir. Günay xanım da mən yadıma, səhv eləmirəmsə, Mədəni Maarif Texnikumunu bitirib. Hə, mən bir kurs səhv eləmirəmsə, Günay xanımla yuxarı kursda kurs oxuyurdum. Hə, indi yadıma düşür, indi gördüm uşağı bayaq ansambl üzərindən uşaqlara deyirəm ki, Günay xanım elə o aktsal vardı, orada konsertlər olurdu. Orada belə deyək, balaca bir qızıdır. Yəni, mənimlə yaş azdır da, yəni həm də elə orada kursda da aşağı yaşlı idi, şey, sinifdə idi. Hə, çox gözəl, var olasınız, səsiz var olsun. Yəni, bizim, mən belə deyim, bizim texnikumun fəxridir. Hə, çox sağ olun, var olun. Təşəkkür sizə də, sizə çox sağ olun, var olun. Bizə bu vaxtı, zamanı ayırdığınız üçün təşəkkürüm. Sağ olun, mərməzlərim, hər biriniz var olun, sözümüz sözdür. Öpürəm, var olun. Bəli, demək ki, gör nə qədər xeyirxah bir verilişdir ki, belə deyək, texnikum yoldaşını, liseyə yoldaşını, universitet yoldaşını burada gəlir, tanıyır, bilir. Əslində, ekrandan kollec deyindi, amma yəni zamanında Mədəni Maarif texnikumu idi və təxmini danışdığınız ildən hardasa bir 16-15 il bundan öncədən söhbət gedir. 15 il kifayət qədər, bəli, illər keçib. İnsan o qədər belə deyək də bir-birini görəndə illərdən sonra o xatirələri yada salanda ki, məsələn, bir duyğusallıq keçir ki, ilah gör neçə illər keçib, neçə illər keçib. Valla mən də o qədər kövrəlirəm. Həqiqətən belədir. Hər dəfə efirdə birdən də çox-çox filmlərə baxmıram. Vandamı görən kimi institut illərini yadına çıxır ki, yəni, bəli. Nəyisə, o vaxt bir məşq eləmişik. Davam edirik. Mən istəyirəm sponsorlarımız haqqında məlumat verəm. Biraz bundan öncə Oyalın təqdim etdiyi dəftərlər haqqında sizə söhbət açdım. Hazırda əlimdə gördüyünüz rəsim albomu və rəsim albomuna toxunan kimi, əldə götürən kimi Oyalın keyfiyyəti mütləq şəkildə hiss olunacaq. Üz qabığı və üz qabığını açarkən içərdə bir nümunə də görürsünüz. Rəngləmə zamanı nələrdən istifadə etmək lazımdır. Bunun nümunəsi də var. Eyni zamanda, bax, vərəqlərdə o qədər qalındır ki, o qədər keyfiyyətlidir ki, nə qədər yağlı flamastır olursa olsun, şəkil çəkəndə digər səhifəyə əksi görünmür. Səhifədə əksi görünmür. Burada qələm qabları da var ki, burada qarşı yerə düşdü, gərə bundan danışıb, sonra qələm qablardan. Bax, görürsünüzmü, dəyərli tamaşaçılar, bu qarşı asanlıqla vərəqi kəsə bilir, qalın vərəqi də kəsə bilir və balalarımıza xəta dəyməsin deyə, bax, əri kəsməz, bu cür hazırlanıb, amma kağızı asanlıqla kəsir. Bəli, sənə lazımdır. Gedəndə hədiyə. Deyirsiniz, sizdəkilər çox dəcəldir. Hədiyə təqdim edəcəm. Qələm qablar. Bax, müxtəlif ölçülərdə qələm qablar var. Oyalın təqdim etdiyi və çox rahatlıqla masada qoyula bilir. Çünki dayağı var. Təşəkkürlər Oyala. Oyalın bütün ləvazimatları, məktəb ləvazimatları, dərs ləvazimatları çox keyfiyyətlidir. Digər sponsorumuz DSP Azərbaycandır. Dünyaca məşhur olan DSP brendi bugün Azərbaycanımızda, paytaxtda, Bakı şəhərində də artıq üst tutun sədərə ticarət mərkəzi, Şirniyyat bazarı, 19-cu sıranın girişi mağaza 162-163. DSP Azərbaycanda elektrik məişət avadanlığına nə aiddirsə,
hər birini məhz DSP-dən münasib qiymətə əldə edə bilərsiniz. Özdə sizə təqdim olunan elektrik məişət avadanlıqlarının hər birinə zəmanət var, yüksək keyfiyyətə də söz ola bilməz. Onu xüsusilə vurğulayım ki, DSP-də həm pərakəndə, həm də topdan satış mümkündür. Telefon nömrəsi 0577770303. Instagram səhifəsinə də daxil olub, dsp.azərbaycan yazıb daxil olun və orada daha da geniş, dolğun şəkildə məlumat əldə edə bilərsiniz. Təşəkkürlər DSP Azərbaycana. Bəli, və mən istəyirəm bu məqamda SAS düzümünə görə dərin təşəkkürlərimi bildirəm. Dostum Sulduza, ulduzların ustasıdır Sulduz. Sulduzu Gülmira da tanıyır. Gülmira, Sulduzun bir sözünü söyləyim. Özü tapşırıb ki, deyir ki, salamımı göndər və öpürəm alnından Gülmiranı. Çox sağ olsun, təşəkkür edirəm. Bir klip çəkilişində də bərabər olmuşsunuz, Rəvan Qarayev klip çəkilişində. 055-210-39-15 nömrəsi aktivdir. Sulduzla əlaqə saxlayın. Sulduzun çalışdığı Ümmaza Platin Studiyada, Platin Studiya Azadlıq Metrosunun yaxınlığında 8-ci mikrorayonda Tenis Akademiyası ilə üzbəüzdür. Ünvan budur. Bəli, təşəkkürlər Sulduza. Davam edirik. Davam edirik. Belə bir bizim oyunumuz da var. Bu Gülmira, biz izləyəcəyik. Mən rica eləyəcəm bizim müğənni qonaqlarımızdan, xanəndə qonaqlarımızdan. Buyursunlar mərkəzə. Gəlin, gəlin. Oxumaq mikrofonu ilə, yəni süngərsiz mikrofonları da götürün. Gəl, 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 gəl. Çətin deyil. Gəl, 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 gəl. Yo, digər mikrofonu niyə götürmədin? Aha, buradadır. Deməli, payız fəslidir. Payız fəslinə aid olan elementlərdən mən adını çəkəcəm. Siz o ada uyğun mahnılar ifa eləyəcəksiniz. Yəni, mahnıda məsələn deyirəm, indi demirəm bu söz olacaq, məsələn, bu ada olacaq. Məsələn, Mikayıl. Əgər hansısa mahnıda Mikayıl və yaxud da belə yəni, ad varsa, o mahnını ifa eləyə bilərsiniz və görək kim hara qədər ifa edə biləcək. Payız fəslidirsə, elə deyim, sarı. Çünki sarı yarpaqlar var. Saralır yarpaqlar. Sarı. Günay, buyur. Saçın uçurmazlar, gülün sulu dermezler, sar gelin. Saçın uçurmazlar, gülün sarıya aid de yerine. Sarıya aid, tez. 5, 4, 3, 2, 1. Keçdik digər mövzuya. Digər mövzuya keçək. Keçdik. Axşamdır da. Olsun. Axşam. Axşamlar, axşamlar. Akşamlar, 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 akşamlar. Ne çıxal səni? Qız o cür sənə şərait yaratdı mahnını, demək o ki, yarıya qədər ifa elədi. Akşamlar, akşamlar, akşamlar. Buyur. Mən özüm istədim tez olsun da. Gəl akşamlar. Akşamlar, gölgə tutur, yavaş yavaş meşanı. Akşama ait. 5, 4, 3, 2, 1. Nemət yenə uduzdu. Aha. 2. Sonumuz bir replikada desin. Əslində bu replikaları özüm demişdim. Amma istəyirsə, yəni asan da olsun deyə mi? Deyin. Aha. Gəlin belə eləyək. Rejissorumuz başqa deyir, amma mən özüm istəyirəm. Dünya. Kim nere kaldı dünya, solu boşaldı dünya, kimlere kaldı?
Yani kim harda dayandıysa orada da buyur. Beş, dört, üç, iki, bir. Teşekkürler, teşekkürler. Daha. Yok da sen galip geldin de. Galip sensin, Günay. Bəli, Günay hanımdan yine canlı bir ifa dinleyeceği. Tabii ki seve seve zövk alacağı o güzel avazdan. Buyursun musikisi dostlarımız. Rəhman, buyurun. Thank you.
düşmüş çamanlık, çamanlıkta ben bülbülüm, gülmenim.
Gülay bir daha teşekkürler. Çok güzel ifa. Özü de elə bir mahnı ilə başladı ki, Şəfiqə xanımın mahnısıydı, Bəxtiyar Vahabzadənin sözleri və o söz ki, dirsəndən ayrı qalan ürək deyil, bədən oldu. Burada deyirləri, baş gedib bədən qalıb yiyəsiniz. Bəli, hazırda reklamlardır. Sən niyə üstümə gəlirsən? Hə, hazırlaşırsan. Reklam vasiləsindən sonra yenə görüşürük. Reklamlar. Oya. Sen varsan özcəyə yoxdur gərəyim. Nəymət Mirzəyevin yeni mahnısı da, hansı ki, biraz bundan öncə qeyd etdi ki, o mahnıya da klip ərsəyə gətirib. Bu mahnının da elə ilk dinləyicisi mən olmuşam. Yadındadırsa, bir yol gedirdik. O yolda sən bu mahnını mənə göstərdin. Müxtəlif mahnılar var idi. Göstərdin ki, bu mahnı da var. Mən dedim ki, bu mahnı bəli. Gözəldir. Bəli, bu mahnının da ərsəyə gəlməsində əziyyəti olanlar var. Yəni söz yazar var, bəstəsi var. Məhərrəm Astaralı. Məhərrəm Astaralı. Aranjumanda İsmail qardaşımız çox böyük əziyyətləri var. Məhərrəm Astaralını da buradan salamlayıram. İsmail qardaşıma da təşəkkür eləyirəm. Həqiqətən bu mahnını yəni çox əziyyət çəkdilər. Sənə də təşəkkür eləyirəm bir dost kimi, bir qardaş kimi. Həqiqətən 3-4 mahnı var idi. Bəli. Onun içində mən mahnıları seçən vaxtı biz bir yerdə idik maşında.
Dedim ki, yani bu yaxşıdır, şəndir, şuxdur. Yəni o mahallar içərisində dedim ki, yəni bu daha yaxşıdır. Çünki ey şənliklərində falan yəni. Necə? Şıltaq mahallar belə, oyun havaları. Şıltaq, yaman şıltaqsan sən də. Bəli. Bəli, gözəl mahnıdır, gözəl də ifa eləmişsən. Amma mən onu da deyim ki, əstağfurullah, özümə heykəl qurmuram. Amma bir çox, belə deyək də, məsələn, Fərhad Tufanı buradan salamlayıram. Yol gedir, hələ o mahnı populyar deyil idi. Sonra Afət Fərman qızı o mahnını oxumamışdı. Yəni heç o mahnı ümumiyyətlə Azərbaycanda populyar deyil idi. Mən birdən-birə YouTube-da, heç Instagram-da falan da yox idi. YouTube-da elə yol gedə-gedə gördüm bir hind musiqisi var. Dərəm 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 dərəm. Dedim Fərhad, bunu sazda ifa elə. Dedi yox ey Mikayıl, bəs də birdən. Dedim sən bunu ifa elə, gör bu necə tutacaq. Ondan sonra yayıldı mahnı. Ondan sonra geniş püsət aldı, Afət Fərman qızı da oxudu. Mən buradan salamlayıram hər kəsi və təbii ki, davam edəcəyik. Mən bir daha təşəkkürlərimi bildirmək istəyirəm ansambl heyətinə, sevimli ansambla. Çünki, belə deyək, elə burada Respublikanın əməkdar artistləri də, xalq artistləri də və kifayət qədər bugün Azərbaycana ifaları ilə səs salan, bax, bugünkü qonaqlarımız Günay İmanverdiyev və Nemət Mirzəyev, bax, üzü edən ansamblsız. Çünki hər kəs ekspront gəlir, birbaşa gəlir, ifa edir. Məsələn, Günay xanım elə anında gəldi, heç məşq eləmədən gəlmişdi. Mən bayaq nə dedim? Bilirsiniz, elə bir şeylər var insan. Mənim özümdə də o hal çoxdur. Çox xanəndələrdə elə görmüşəm. Mənim rəhmətli ustadım Sabir Mirzəyev həmişə deyərdi ki, xanəndə səhnəyə çıxınca bilmirsə nə oxuyacaq, deməli o yaxşı oxuyandır. Yəni onun həm repertuarı genişdir, həm səsinə arxayındır, həm oxuduğu muğamlara, qəzəllərə tam arxayındır. Əmindir. Təbii ki, məşq eləmək lazımdır, baxır necə harda. Amma Cunay xanım da səhnəyə çıxa-çıxa deyir ki, nə oxuyacam, mən də buradan eşidirəm. Nə oxuyacam, bilirsən ki, bu oxuyandır. Yəni, bunun ürək istədiyi qədər repertuarı var, ürək istədiyi qədər qəzəl bilir, söz bilir. Musiqi oradan dəm gəlincə o fikirləşdi. Mahnısında oxudu, qəzəlində oxudu, muğamında oxudu, bal kimi də oxudu, qulağa da asdı. Bəli. Bəzən görürsən, o qədər məşq eləyirlər, məşq eləyir, o alınmır, o təbiilik. Çünki o daxildə yoxdursa, baza yoxdursa, söylədiyin kimi. Bəli. Və mənə maraqlıdır ki, öncə mən istəyirəm bir aktrisi olaraq Gülmira xanım cavablandırsın bu sualımı. Tərəf müqabili mütləq şəkildə sənə uyğun olmalıdır. Vəhdət təşkil etməlidir. Yəni, nə qədər də, məsələn deyirəm, umuksunu nəzərdə tutmuram. O qədər bizim, məsələn, məlumatlıyıq da, biz izləyirik, bilmişik də, dövlət televiziyasında da o zaman kino klubda görüş, elə bir veriliş var idi. Orada da bilirdik ki, məsələn, bir sənətkar digərinə, baxdığımız bir komediyada, teletamaşada, sən demə, onlar bir-birinlə düşmən imiş. Amma onlar bir-birinə tərəf müqabili o qədər uyğun gəlib ki, o qədər gözəl ifa eləyiblər ki, obrazlarını, heç deməzsən ki, bunlar real həyatda düşməndilər. Ümumiyyətlə, elə bir hadisə başına gəlirmi ki, sənin o kəslə aran olmayıb, amma bir yerdə oynamışsınız. Əslində, mən heç kimdən davam olmayıb. Sadəcə olur da indi insan ürəyimə yatmır, amma yenə də mən ona baxmıram, çalışıram ki, rolumun öhdəsindən yaxşı gəlim. Yəni, bu sirayət eləmir də sənin... Yox, heç vaxt o kapriz demirəm ki, tərəf müqabilin filan kəssə mən oynamıram, istəmirəm, yox. Yəni, peşəkarıq məncə buna baxmır. Peşəkarıq əlbəttə ki, buna baxmır, amma hər halda büruzə verənlər də olur, o da qeyri peşəkarıqdır, yəqin ki, Gülmiraya görə. Neymət, ey şənliklərində daha çox səni gördük də, yəni efirlərdə də bu, efir başqa, amma efirlərə gələndə də təbii ki, elə müğənnilərimiz var, elə sənətkarlar var ki, söyləyirlər ki, Mikayıl, mən kimdən bərabər olacam, kim olacaq? O, həqiqətən bu belədir də, yəni istəmir də, yəni bəlkə kimdənsə bir ədavəti var, kimdənsə xoşu gəlmir, o onun ifasına mani olacaq, əhvalına da, ifa zamanı əhvalına mani olacaq. Efirdən olub, yoxsa eşənliyində olubmu ki, yəni başına gəlsin ki, girəsən eşənliyinə, baxasan ki, sənin tərəf müqabilin, məsələn, qız oxuyan və yaxud da digər bir oxuyan dəvət ediblər, bu buradadırsa, mən bugün çətin yaxşı oxuyam, ürəkdən oxuyam, belə deyək, yaxşı oxumaq başqa, ürəkdən oxuyam. Yox, valla, yalan deyərəm, mənə səhnədə elə bir, yəni, maniyə məni... Eşənliyini nəzərdə tutur. Hə, yəni, eşənliyində də elə... Efiri belə deyək, qoy, mən real bir şey deyim. Ümumiyyətlə, mən
2011-ci ildə o yarışmadan çıxandan sonra mən sənin verilişin vasitəsilə, yəni nəinki Azərbaycan, dünya məni tanıyıb. Yəni sənin vasitənlə. Dünyada yaşayan Azərbaycanlılar. Bəli, dünyada yaşayan Azərbaycan hamısı məni tanıyıb. Bu günə qədər də mənə haçan zəng eləmişsiniz, məsələn, mənə kanallardan haçan zəng gəlibsə, mən heç vaxt soruşmamışam kim var? Kimdi? Birdən ki dəvət eləmisənsə, ordadır, mən də ordayam. Mən öz repi. Amma el şənliklərində də çox məsələn küslü olduğum, məsələn üz-üzə gəlmədiyim bir insandan el şənliklərində olmuşam. Toy da oxumuşam da, o məclis şənliyi oxuyub çıxıb getmişəm. Onun mənə yəni heç bir yəni nisbət belə deyək də, yəni həmişə yaxşı aurada olmuşam. Onun umuksu olmağıma baxmayaraq. Çalışmışam ki yəni özün özlüyündə qalsın. Özüm özlüyündə qalıram. Amma yəni bu sirayət eləməyib oradakı qonağa, oradakı tamaşaçıya. Yox, yox, yox. Çünki əslində belədir də. Çünki o toy eləyir, səni də çağırıb, məni də çağırıb, ansamblu da çağırıb, günahı da çağırıb və yaxud və ilaxır. Ona, yəni o bilmir biz küsülüyü, o bilmir bizim bir-birimizlə münasibətimiz yaxşıdır. Ona lazımdır ki, yaxşı oxuyanları, yaxşı müğənniləri toyun aparmaq üçün qonaqları çağırır ki, onun toyu, şənliyi yaxşı keçsin. Bizim küsülüyümüz ola bilər ki, el şənliyindən sonra yenə yerindədir. Bir səhnədə, məsələn, mən küsülü olduğum xanımla hətta duetlər oxumuşam mən toyxanada. Bilirsən, oxuyanda o əl hərəkətləri var da, duetdə belə, onu bunları yerinə yetirəndə o mahnı, obrazlı şəkildə yaxşı olur. Hətta küsülü olur, mən onu səhnədə oynamışam. Günay, bəs səndə necə? Yəni, bilirik ki, el şənliklərində də iştirakın var, səhnədə də və kifayət edə akademik səhnələrdə də. Bilirsiniz, küsülü olduğum heç kim yoxdur. Yəni, hamıyla çalışıram ki, yola gedir. Deməyək küsülü olduğum, amma yəni, ürəyincə olmayanda. Sadəcə elə insanlar var ki, yəni, efir elədi ki, bura ilk öncə öz ailəmiz baxır, sonra bütün ailələr baxır. Ola bilər ki, o verilişə elə bir ifaçı gələ bilər. Geyimi ilə, oturuşu ilə, duruşu ilə, mənə uyğun olmayan insan ola bilər. Ona görə soruşuram, nə yalan deyim, mütləq soruşuram ki, kimlər olacaq. Çünki sonra tamaşaçılar da irad bildirir ki, sən gərək o insanla efirə çıxmayardın. Buna görə də, yəni, daha çox, təbii ki, o dediyim kimi, davranış qaydalarına riayət edirsə, geyimdir, bu insanlarda yerindədirsə, təbii ki, mənim üçün də heç bir problem yoxdur. Hər kəsin öz xasiyyəti var, öz həyatda əqidəsi var, çalışır ki, o cür də, efirdə də o cür olsun. Əlbəttə. Təşəkkürlər. Hər kəs bu sualı özünə məxsus olaraq cavablandırdı və bildik ki, Nemət Mirzəyev onu bir uza vermir, amma halbuki umuksu olduğu belə deyə sənətçilər var və o sənətçilərlə bərabər olanda belə onu qonaqlara bildirmir, tamaşaçıya, onları dinləyənlərə bir uza vermir. Eləcə də kaprizi olmayan Gülmira özünə məxsus cavablandırdı ki, mənim eskəsindən belə deyək də davam olmayıb, belə deyək. Məsəcər olmanın öhdəsindən gəlmək istəyirəm, başqa Günay da söylədi ki, yəni mən gedəndə soruşuram. Əslində, həqiqətən, belə deyək də, lazımdır. Soruşmaq da lazımdır ki, bəlkə sən o kəslə, o qonaqla uyğun gəlmirsən, mənə də çağırın da, mən Arnold Schwarzeneggerdən getmirəm bir verişə. Yox, bəyənməzliyə görə yox, qorxuram, getmirəm. Bəli, və təbii ki, SMS-lərə nəzər getirir, sağ olsunlar və bir tamaşaçımız ingilisdən də yazıb, mən Azərbaycan dilində oxuyuram bunu. George yazıb ki, mən Neyməti tanımıram. Yox, Neymət bayaq dedi, bütün dünya məni tanıyır. Yox, dünyada yaşayan Azərbaycanlıları nəzərdə tutdu. George da narahat olub ki, Neymət kimdir? Qardaş, mən tanımıram axı. George haradan bizim cargah nədir? Bəstəmizam nədir? Bəli, zamanımız nə qədər qalır, dostlar? Çünki mən istəyirəm, aha. Bizim 10 dəqiqə zamanımız var. Mən hazırda sizdən sağollaşacağım, tamaşaçılarımızdan sağollaşacağım, amma bu yekun demək deyil, hələ 10 dəqiqə zamanımız var və istəyirəm bu 10 dəqiqə zamanı papuri şəkilində bizim sənətçilərimiz, dəyərli qonaqlarımız ifa etsinlər. Biz də yenə dinləyə tamaşaçılarla bərabər, amma mən hazırda sizdən sağollaşıram. Günay, təşəkkürlər. Mənim əzizim, var ol, sağ ol. Sən həqiqətən səhnədə, yəni bu gənc xanəndələr içində, bilirsən ki, mənim münasibətim hər kəslə var, həqiqətən sayılıb seçilənsən. Xanım xatınlığınla sayılıb seçilirsən, avazınla, ifanla, təşəkkürlər. Mən təşəkkür edirəm dəvətiniz üçün, həm sizə, həm rejissorunuza, bütün operatorlarınıza əziyyətimizi çəkdiniz. Çox sağ olun, var olun. Təşəkkürlər. Neymət dostum, çox sağ ol, var ol. Hər dəfə
səni bu verişə dəvət eləyəndə, ümumiyyətlə mənim aparıcılıq etdiyim verişlərə dəvət eləyəndə, sən bilirsən ki, necə böyük şövqlə mən səni dəvət eləyirəm, bilirəm ki, orada həm baməzə söhbətlərimiz olacaq, müəyyən mənada zarafatlarımız olacaq, bu da şəxsi münasibətdən irəli gəlir və təbii ki, bugün də bizə doğma olan, sənə də, mənə də doğma olan biz paytaxtdan, buradan Ağcabədi, Bərdə, Tərtər getmişik bərabər, bu ansamblınla bərabər, Rəhman şahidi olub, Cavad, Ramin şahidi olub ki, biz bərabər getmişik, gecə səhərə qədər yol gəlmişik, səhər gecəyə qədər yol getmişik və ona görə də sevindirici haldır ki, bugün doğma ansambl buradadır, sən buradasan və yenə də bir-birinə gözəl mahnılar yenə eşidəcəyik. Gülmira, Gülmira, əslində mən rejissorumuza təşəkkürümü bildirirəm, Xamis dostuma, Xamis qardaşıma. Sağ olsun ki, bizi tanış eləyib. Çünki Gülmira özü bilir ki, mən onun xətirini nə qədər çox istəyirəm. Çox sağ olun, çünki onun özündə pozitiv enerji var. Amma mən sənin kimi, belə deyək də, hamının üzünə gülə bilmirəm. Əgər mənim səndən xoşum gəlməsə, mən heç vaxt gülmərəm və bu sözləri demərəm. Sənin pozitiv enerjin var, gəlişində də, rəqsində də, davranışında da. Öz aktrisalığını biruzə verirsən. Çox sağ ol. Sizi sağ olun. Təşəkkürümü bildirəm. Xoş oldu. Sağ olun. Və özüm-özümə qurban oldum. Mən də yaxşı olam. Və dəyərli tamaşaçılar, var olun. İnşallah yenə də görüşəcəyik. Buyurun, sizin mahnılarla yekun vuracağıq bugünkü proqramımıza. Uca dağlar, qarlı dağlar, başında yayın. Uca dağlar, qarlı dağlar, başında yayın. Diyar sevdim, dilme şalım. Başında bir yar sevdim, dilime şalvar başında. Sevdim seni ben canım.
uşak kurban ile. Sen bir dana sana yarım sansan.
Oyal Mektepli Levazimatlarının DSP Elektronik'sin sponsorluğuyla akşamdan akşama bitti.